Məşhur hadisədə deyir ki, ya Rəsulallah, bir ərəb gəlir, deyir ki, siz mənə, mən sizə bir çöllükdə xidmət elədim, biyabanda idiniz, heç nəyiniz yox idi, mən sizə süd verdim, filan elədim. İndi olar ki, bir əvəzində bir şey istəyəm. Peyğəmbər buyurur ki, nə istəsəm verəcəm. Deyir, onda icazə verin fikirləşim, bu xüsusi məqamdır. İcazə verin fikirləşim, möhlət alır Peyğəmbərdən, gedir. Bilmirəm, səhərsi gün gəlir, deyir ki, ya Rəsulallah, fikirləşdim, belə bir şey istəyirəm ki, cənnətdə məni öz yanınıza aparasınız. Peyğəmbər deyir ki, de görüm bunu özün düşündün, yoxsa kimsə sənə dedi? Deyir ki, özüm düşündüm. Deyir, necə düşündün? Ağıllı adam görür Peyğəmbər. Yanından biganə keçmir. Görüm o düşüncə prosesi mənə izah elə. Necə bu nəticəyə gəldi? Deyir, dedim, ömürdə bir dəfə Peyğəmbər mənə deyib ki, nə istəsən verəcəm. Ömürdə bir dəfə olan şeydir. İndi mən fikirləşirəm nə istəyim. Başladım dünyadan. Dedim filan şey, filan şey, filan şey. Sonra dedim yox, dünyadan nə istəsəm sonu var. Heyfdir, Peyğəmbərdən belə bir şey istəyim. Keçdim axirətə. Dedim cənnət istəyim. Sonra fikirləşdim axı cənnətin təbəqələri var. Peyğəmbər hardadır, mən hardayam, cənnətdə ola bilərəm, Peyğəmbərin yanında olmayım. Fikirləşdim, düşündüm, daşındım, dedim ki, istəyirəmsə bir dəfə ən uca şey istəyim. Yaranmışlar içində ən üstün kimdir Peyğəmbər? Ən üstün məqam kimindir onundur? Belə istəməkdirsə, qoy onun yanında olmaq istəyim. Peyğəmbər onun ağlına qiymət verir, deyir, oldu. Söz verdiyim kimi olacaq, səni öz yanıma aparacam. Deyir, bu gedəndə deyir, və a'inni bi kəsrəti sucud. Bi kəsrəti sucud. Mənə səcdələrinlə kömək elə. Niyə deyir səcdə? Çünki ucalıq istəyirsənsə sınmalısan. Bir dənə səcdə elə, səcdələri artır, mənə kömək elə, qalanı mənim idi. Qalanı mənim işimdir. Quran bundan ibarətdir. Quran məntiqi, riyazi hesablamalardan ibarətdir. Quran sənin ağlı işə salır. Deyir, ma məta'ud dünya fil axirəti illa qəlil. Deyir ki, axirətlə müqayisədə dünya neməti çox azdır. Ağlı işə salır. Demir, keç, nədən? Keç yox, öz xeyri və. Otur müqayisə elə, müqayisəli təhlil eləyir. Deyir, ağlı işə sal, axirətlə dünyanı, sonra keçir axirətə. Cənnəti vəsf eləyir, ondan sonra deyir ki, Ridvanun minəllah əkbər. Allahın razılığı isə cənnətdən də üstündür. Yəni, bir xüsusi cənnət də var. Xüsusi cənnət. Əkbər, yəni ən üstün, yəni ağlı işə sal. Hesabla, gör nədir, mənfəətin nədir. Ən çox xeyrin nədir, o işə get, o şeyə yönəl.